Əziz və hörmətli vətənnərimiz, hamınızı xoş gördük. Günöz TV-nin canlı yayımına başlayırıq. Bugünkü proqramımız daha əvvəldən elan olunduğu kimi son cümələr və bir neçə cümə günləri daha davam edəcək. Azərbaycan hərəkətinin əsasçıları, Cənub Azərbaycan Milli Azadlıq Hərəkatımızın əsasçıları bizi uğura götürən yol, müftəqiyyətimizi qaranteləyən yollar, üslublar nələrdir? Onların haqqında söhbətlərimiz davam edəcək. Yenə də və bu dəfə Cənub Azərbaycanımızın təşkilatlarından biri sayılan, eee, Cənub Azərbaycanın ə, həm də tanınmış şəxsiyyətlərindən sözçüsü olan sayın Çingizbəy GöyTürk və Amat Azərbaycan Milli Azadlıq Təşkilatının sözçüsü Çingizbəy GöyTürk ilə birlikdə olacaq. Yəni bu günkü söhbətimiz yenə də Azərbaycan Milli Azadlıq Hərəkatının əsasları, Günəyin Hərəkatının əsasları e, haqqında söhbətimiz olacaq. E, mən e, bu məsələyə qayıtmadan əvvəl öncə mən tərəqdə olan hadisələrdən bir az da olsa, xüsusilə e, bizi təsirləndirə bilən e, e, bəzi hadisələrdən söhbət eləyəcəyik. Saytımızda Günəs TV-nin saytında bir əhəmiyyətli xəbər qoyulubdur. Naxş mərkəzi sepah pasdaran dər qaçaq məvadd müxtərid iran Suriya'da gedən hadisələri bildiyiniz kimi, bu gün dünəndən bu günə yenə də ölənlərin sayı çoxdur. Və orada artıq vətəndaş müharibəsi başlayıbdı. Suriyanın ordusunun, Beşar Əsəd'in ordusunun bu qədər milləti qırdıq qırmasından sonra artıq millət silahlanmana başlayıb və Suriya ordusundan ayrılanlar dünən dediyimiz kimi getdikcə çoxalır və Artıq orada iki ordunun arasında dava başlanıbdır və bir çox mütəxəssislərin fikrinə görə Bəşar Əsədin ömründən bir neçə ay qalib çox olursa bir neçə ay. Və bu baxımdan İranın Suriyanın gedişatının təsiri ilə birlikdə həm də İranın içində olan fəsad getdikcə çoxalıb. İranın içində olan ə if şagərlər çoxalıbdır. Rejimin öz içindən bəzən ayrılan, bəzən öz içində olub amma rəqibləri işdən salmaq üçün həqiqətlərin üstü açılır yavaş-yavaş. Son zamanlarda diqqət eləsəz, İranın bir neçə oğurluqları üzə çıxıb, yalanlıqları, yalan danışmaları yenə də üzə çıxıb. Dəfələrcə İran deyirdi ki, atom bombu düzəlmir düzəltmir, o ancaq enerji üstündə işləyir. Ə, ə, atom bombunu quya qərb dövlətləri ona ittiham vururdular. Ə, və nihayet sazmanlımlar deyirdi ki, bu işə qarışmasın, İran deyirdi, sazmanlımlar, yəni Birləşmiş Millətlər Təşkilatı bu işə qarışmasın. İran deyirdi ki, Beynəlxalq Atom Enerji Təşkilatı bu işə qatılırsa kifayət eləyər və Beynəlxalq Atom Enerji təşkilatı da nəhayətən reportunda İranın atom silahı düzəltməsi ilə məşğul olduğunu üstünə açdı, indi rəbb bilbirdi bil, inəs. Yalanlar bir-bir üzə çıxır. Sərdar Tehraniyə Məddənin ölməsi bu Muşək mərkəzində, füzə mərkəzində partlatmasından, partlamasından sonra O zaman xəbərlər neçə gün bundan əvvəl xəbərlər göstərirdi ki, orada çoxlu ölənlər var. Hətta biz onun haqqında biraz da tanışdıq. Amma İran rejimi əvvəl 17, sonra 15-ə endirdi ölənlərin sayını. İndi isə dünən dediyimiz kimi İranın öz qəzetlərində, biz saytda da qoymuşuq bu xəbərləri. Hələ buracan 36 nəfər ölənlərin cənazəsi tapılıb. Adlarda bəlli, bəllidir. Bir də cənazələr vardı ki, dağılıb tamamilə partlayıb dağılıbdı. Kimlikləri bəlli deyil, onların adını yazmıdılar. O partlayan yerdə torpağın, divarın, kərpicin altında qalanlar var ki, onları yazmıdılar. Yəni bir çox orada ölənlər var və o cür ki, bəlli olur, İranın füzə sisteminin üstündə işləyənlərin, müşək sistemində işləyənlərin, eee, çox mühüm adamlarının çoxu ölübdür. ve belli olur ki burada bir silah eee imtihaneleriymişler özlerde artık onu değir ve kabul edilirler ki silah imtihaneleriymişler o silah imtihan olunanda denemede silah part deyiptir ve e, o araştıranlar o tahkikatçıların hamısı onunla birlikte ölüpler. E, bu taraftan da bunların bu taraftan yalanı çıkar. E, İllər boyuydu ki söhbət sipaypasların qaçaqçılığından gedir. Onların da bir-bir yalanı özlərinin əli ilə ifşa olur. Sipaypasların 60-a yaxın səku və ya ə, dənizlərdə lemanları vardır. Şimalda az, amma cənubda daha çox, xüsusilə bu şəhər və ətrafında və sipah ordan bir çox qaçaq malı ilə, mallarının alverili ilə məşğuldular. Onun da üstünü özləri açdılar. Bu gün isə başqa bir eee xəbərdə sipay passların heroin, həşiş, triyək qaçaqçılığı haqqında artıq özləri açıblar. Xəbərimizi saytımızdan oxuya bilsəz Burda oxunur. Mən ordan burdan oxuyuram, xəbərin ordan burdan oxuyuram. Nəxş, mərkəziyə sipay pasdaran, dəqaçaq məbad müxəttər dairə. Times analiz eləyibdir, xəbərlər toplanıbdır. Radio Fransadan, Amerikadan, İranın sipay pasdaranın içində ifazət dəyişdiyənlərdən hər yerdən yığılıb bir məlumatdır. سازمان اطلاعات آمریکا موفق شده دو تن از فرماندهان ارشد سپاه پاسداران را که مستقیما در قاچاق مواد مخدر دست دارند شناسایی کنند یکی از آنان فرمانده سپاه پاسداران ایران در تهران بزرگ به نام سردار, سردار عبدالله عراقی است که با های جنایت در اروپای شرقی ارتباط دارد محسن رفیق دوست از فرماندهان سپاه پاسداران در سالهای 1360 همچنان پیوندهای خود را با این دست سازمان های جنایتکار حفظ کرده است سجاد حق پناه از مقامات پیشین حفاظت اطلاعات سپاه پاسداران به نشریه تایمز گفته است که گاتاق مواد مخدر در نزد فرماندهان سپاه پاسداران ایران به امری فراگیر تبدیل شده است و شماری از فرماندهان سپاه پاسداران مستقیما در گاتاق مواد مخدر دست دارند سجاد حق پناه گفته است که سپاه پاسداران تریاک افغانستان را در داخل ایران به هروئین و مورفین تبدیل و در همکاری با باندهای تبکار آن, تبقار آن را به سرتاسر جهان گاتاق می کنند مسئول پیشین حفاظت اطلاعات سپاه پاسداران گفته است که سپاه پاسداران در این گاتاق از لوجستیک خاص خود که بارت است از شرکت های کشتیرانی و هواپیمایی استفاده می کند و در عمل قدرتی نامحدود دارد من اول خیرم این ترجمه است دیگه سجاد حق پناه در جریان ده سال فعالیتش در حفاظت اطلاعات سپاه پاسداران به رابطه فرماندهان سپاه با شبکه های زیرزمینی گاتاق مواد مخدر در ایران پی برده است یکی از رؤسای این دست شبکه ها رضا یوسف نژاد نام دارد که دارای دهها دستگاه اتوبوس و کامیون است و از اعزام زائران به اماکن مقدس در سوریه و ترکیه به عنوان پوششی برای گاتاق مواد مخدر استفاده می کند. سجاد حق پناه گفته است که خود او مسئولیت تعقیب و مراقبت مراقبت, مراقبت رضا یوسف نژاد را بر عهده داشته است اما هر بار فرماندهان ارشد سپاه پاسداران از دستگیری وی با تجسس خانه او اکیدن جلوگیری میکردند و نهایتا مقام پیشین اطلاعاتی سپاه پاسداران در جای دیگر از سخنانش به نشریه تایمز گفته است که هر بار مقادیر قابل توجهی از مواد مخدر, مخدر کشف شده ناپدید میشدند Əbulfəz İslami biri Rəza Əsəddzad cüzü hq pənahtır. Biri adlardan danışırıq. Rəza Yusif Necattır. Biri Əbulfəz İslamidir. Müslim rəfiq dost və Sərdar Ərəqi. Mən onun Abdullah Ərəqi. Əbulfəz İslami diplomat pişin جمهوری اسلامی ایران به نشریه تایمز گفته است که درگیر شدن سپاه پاسداران ایران در قاچاق مواد مخدر در سالهای 1360 و همزمان با کاهش بهای نفت آغاز شد. در این دوره سپاه پاسداران با موافقت عالیترین مقامات حکومت ایران برای تأمین نیازهای مالی خود به قاچاق مواد مخدر روی آوردند. Zəryan budur ki, 1360-cı illərdə 1360-cı illərdə, yəni təqribən 25-30 il bundan əvvəl. Bu il İran günəş təqviminə 1390-dur. 1360-cı illərdə İranda neftin qiym qiyməti, dünyada neftin qiyməti azalmışdı. Memləkətin büdcəsi zəifləmişdi İran'da. Sipahi paslılar əvvəl birinci dəfə olaraq o illərdə məmləkətin böyükləri ilə danışdıqdan sonra heroin və narkotik maddənin qaçaqçılığına başlayıblar ki, oradan pul qazalsın, qazalansınlar və özlərinin bu cəskirliklərini oradan doldursunlar. Əvvəl bu sipaha pul qazanmaq üçün başlanıbdır. 1660-da. 60-cı illərdə. Məhsin Rəfiqdust o zaman sipahın böyüklərindən, fərmandehlərindən halada bu işlərlə məşğuldur. İndiki halda sipahın qaçaq işinə baxan sərdar, general Abdulla Əraqidir, Tehran Sipahının rəisidir. Və sipay passların əllərində olan eskilələrdən, tayyarələrdən, gəmilərdən istifadə edirlər və dünyaya qaçaq heroin daşıyırlar. Haşiş, heroin, triyək daşıyırlar. Bu məsələnin üstünü açan 2 dənə mühüm adamdır. Biri Sipahın hifazətində, yəni əks-kəşfiyyatında işləyibdi. 10 il Azadədel, 10 il Sipahın o İslam İnqilabı qorucuları ordusunun, spy pastoran İnqilab-İslaminin 10 il əks-kəşfiyyatında mərkəzində işləyibdir. Böyüklərindəndir adı da Səccad Həqq pənah. Özü artıq indi o ifşa edibdir ki, Sipay Pasdaran, İranın o İslam ordusu, maşallah hər yerdəki islam adını qoydular, fəsadatla məşğuldular. İslam ordusu qaçaq triyek, həşiş, heroin satır. Əslində bunlar Əfqanistanda olan triyeki alırlar. İranın içinde onu hashişe morfine değiştirirler, heroine çevirirler ve ellerinde olan imkanlarla onu dünyaya yayırlar. Hem senin Ebul Fazl İslami İran'ın diplomatlarından ki indi o da İran'dan ayrılıftır, Yani rejimden ayrılıp bu da ifşa edilibdir ki Sepahın rəhbərliyətinin çoxu həm də muqaçaqçılıqla məşğuldur və 1360-cı illərdə rəhbəriyət məmləkətin rəhbərliyəti, yəni Xumeyninin özü bu işə icazə veribdir. İndi də Xamenei o işə icazə veribdir. Amerika'nın kəşfiyyat orqanının CIA Artıq kəşf eliyibdi ki, Sipay pasları arandan 2 dənə mühüm adam bu qaçaqçılığın başında oturur. Ən mühümü Sərdar Abdullahidir, Abdullah Əraqidir. Şərqi Avropayla bu al verilir və ikinci də Məhsun Rəfiqdost 1360-cı illərdə Sibahın böyüklərindən idir həmin ildə qaçaxçılıq başlandı. Rəfiq Dustun əli ilə başlanıbdır. Hələ də o cinayətkar bandlarla öz rabitələrini saxlayırlar. Həşiş və heroin qaçaxçılığından Sipay paslalarına keçən pullar milyardlar dollardır hər il. Ki indi İranda Nəvadd müxəddər və ya narkodik maddənin qaçaqçılığı yalnız və yalnız sipahanın əlindədir. Və burdan sipahan aşağı rədində olan adamların çoxunun bəlkə də xəbəri yoxdur. Amma yuxarıda olan adamların hamısı qaçaqçılıqla məşğuldur. Bu, bu sipahla, bu, bu hə HSH şəri oyun qaçaqçılığından xəbərləri var. Və Səccad Əkbənah bir sözdə deyir danışığında. Deyir ki, bəzən ki qaçaq mallar, qaçaq həşişər oyun tutulur. Biz görürdük ki, bəzən onların böyük hissəsi arada yox olur. Tutulub anbardadır amma birdən-birə yox olur. İndi bəlli olur ki, onlar hara gedirmiş. Bir neçə il bundan əvvəl Xaməneyi danışığında, danışıqlarının birində Qərb dünyasına demişdir ki biz sizi həm də həşiş heroinla məhv eləyə bilərik. Dəqiq tarix yadımda deyil amma xüsusilə Avropaya hədə gəlmişdi ki və ondan sonra bir neçə sonra, bir neçə həftə sonra da bir yazı yazılmışdı ki, sipay passların qərb dünyası ilə mübarizə eləmək üçün Qərb dünyasını həşiş və heroin çatdırmalıdır ki, onların cəvanları heroin olsunlar, həşiş çəksinlər, narkodik maddələrə yapışsınlar, düşər olsunlar. Və bunun üçün həm də bunların sibaypasçılarının bu qaçaqçılığa girməsində, həm də ideoloji bir don qeydiriblərlər ki, Qüya Qərbə mübarizədir. Bu həftə bizim gələcəkdə proqramımız olacaq. Sadəcə mühüm bir xəbərdir ki, istədim həmvətənlərimiz ki, oxumayıblar, oxusunlar, çaplayıb saxlaya da bilərsiniz, mühüm bir xəbərdir. Cispi pay passaran İranın passarları İslam ordusu, yenə deyirəm, İslam adı gələndə hər yerdəki İslamın adını qoyublar zırzibillə məşğul eləyiblər. Xahran-ı İslami Dubeydə al verilir. İslami bacılarımız özlərinin dediyi kimi. Müslüman qardaşlarımız da qaçaqçılıq eləyirlər. İslam ordusuna qaçaqçılıq eləyir. Buların sözü budur. Və nəhayət rejimin nə qədər fasid olduğu getdikcə da o cür ki görünür. Mən bu gün suallarımızda Bir sual soruşmaq istərdim amma bunu gələcəyə saxlayıram amma kimin də fikri olsa deyə bilər. Həqiqətən də mənim üçün böyük bir sual vardı. Görəsən bu rejimin içində, böyük başların içində sağlam bir adam var ya yoxdur? Xüsusilə də Hizbullahilərdən gələcəkdə belə bu sualı soruşacağıq. Sizin bildiyiniz bir dənə sipahın sərdarı oğru deyilsə, qaçaqçılıq eləmirsə onun adını deyin lütfən. Heç olmasa bilək ki buların içində bir dənə sağlam adam var tapılmır. Və amma biz mən istərdim mövzu dəyişməsin, belə qarışmasın deyə bir mahni ilə, qısa bir balaca bir mahni ilə bu günün mövzusu ilə keçək. Bu günün mövzusu çox bir mühüm bir mövzudur. Cənub Azərbaycan milli azadlıq hərəkətinin əsasları Onun üçün bir mahnı ilə bizimlə qalın, əsl mövzuyə keçəcəyik.